Mayın 10-da Prezident İlham Əliyev Şuşada 238 mənzildən ibarət olacaq yeni yaşayış kompleksinin təməlini qoydu. Kompleks gələn ilin sonuna qədər təhvil veriləcək. Bunu Real TV açıqlamasında Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov deyib. O qeyd edib ki, köçürüləcək Şuşalılar həmin yaşayış kompleksində evlə təmin olunacaq. Bütün bu yaşayışla bağlı olan tədbirlər və bəzi sosial layihələr ki, xəstəxanadır, məktəbdir. Yəni prezident onların gedişatı ilə də maraqlandı və müvafiq tapşırıqları da verdi ki, işlər tezləşdirilsin. Və dedirik ki, onlar da sinxron olaraq, yəni ahəng belə deyə formasında yaşayış köklə paralel, yəni istismara veriləcəkdir o obyektlər. Və eyni zamanda bir yeni bir neçə qurumun fəaliyyət göstərəcəyi məkan onun təmirinə başlanıldı və gələn ilin əvvəlinə biz orada işləri bitirəcəyik. O da Asan, Dost, Kobiya və Poşt xidmətləri idarələrini bir binada birləşdirən Dövlət Xidmətləri Mərkəzi deyiləcək bir binadır. Onu, o da təsadüfi deyil ki, onun təmir işlərinə indi başlanılır ki, biz də onlar bitəndə inşallah onlar əhalinin köçündən eyni zamanda düşsün. Yəni təsəvvür edin, yəni əhali bura köçdükdə artıq bir çox xidmətlər öz necə deyirlər, sahələr, layihələr bitmiş olacaq və hazır vəziyyətdə olacaq. Şəhərin turizm potensialından danışan Aydın Kərimov bildirib ki, Şuşa Otel Kongres Mərkəzi kompleksinin açılışı qonaqlama imkanını 2 dəfə artırdı. Bu da Şuşanın inkişafına böyük töhfədir. Bundan paralel olaraq Şuşada turizm məkanları da lazımdır. Yəni tək otel otelçilik yox, eyni zamanda tarixi, mədəni abidələrin bərpası da çox mühüm rol oynayır. Yəni bu proses, bərpa prosesləri özünüz bilirsiniz ki, sürətli aparıla bilməz. Çünki çox incə işdir, özü də təəssüflər olsun ki, bizim məfur düşmənimiz bu işğal altında saxladığı dövrdə onları çox ağır, belə deyə, bərbət vəziyyətə gətirmişdir. Lakin möhtərəm cənab prezidentin göstərişinə uyğun olaraq biz onları bərpa edirik və edəcəyik və artıq biz bir neçə abidənin açılışı oldu. Heydər Əliyev fondunun, Paşa Holdingin dəstəyi ilə gözəl abidələr artıq şəhər qonaqları sakinlərinin ixtiyarına verildi ki, dünən bizim yuxarı Göfərağa məscidindən bərpadan sonra ilk azan səsləri gəldi. Yəni bu o deməkdir ki, biz eyni zamanda bu sahələri də paralel olaraq tez inkişaf etdiririk ki, çünki qarşımızda çox mühüm hədəflər qoyulub. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimovun sözlərinə görə, böyük qayıdış proqramına əsasən növbəti 3-4 il ərzində böyük işlər görüləcək.